Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Peygamber sallallahu aleyhi ve sellem bir səhih etibarlı hədisdə buyurur ki, övladlarınıza at sürməyi öyrədin. At sürmək həm bəyənilən əməllərdən, həm də bir müsəlman üçün əhəmiyyət və önəm kəsb eləyir. Ayrıca bir hədisdə də gəlir, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qiyamət gününə kimi at bərəkəti üzərində aparır. Elm əhli deyir ki, yəni at saxlayan adamlar həm xeyir bərəkəti əldə eləyir, həm də axirət günü atı saxladığına görə bərəkət, savab qazanır. Atın adı Quran-ı Kərimdə at olaraq bir neçə surədə keçir. Hətta Adiyyət surəsində 1-ci və 3-cü ayələrində Allah Taala ata and içir. Tabii ki Allah öz yaratdığı istədiyi şeyi and içə bilər. Məxluqlar isə sadəcə Allaha and içə bilər. Elm əhli deyir ki, atın Allahın ata and içməsi atda olan bərəkətə görə, atda olan qüvvətə görə, şücaətə görədir. Uzun sözün qısası, at sürməyə çalışın. At saxlamağa çalışın, ata sahib çıxmağa çalışın. Esselamu aleykum ve rahmetullah.